Neftçilər metrosunun tam çıxışında qanuni 3 otaqlı 141 kvadratlıq mənzilin giriş hol hissəsindəyik. Döşəməsi mərmər qranit isti döşəmədir. Giriş qapısı, giriş qapısının ön hissəsində dərin qardırobu, güzgülü açarlığı və sol hissəsində dekor güzgüsü quraşdırılıb. Keçid eləyək mənzilin qonaq otağına. Geniş qonaq otağıdır. Eyvana çıxışı var, TV stentinə kimi quraşdırılıb. Mənzil yeni təmir olunub. Təmirdən sonra yaşayış olmayıbdır. Xanımlara özəl olaraq ilk öncə mətbəx hissəsini təqdim edeyim. Tavana qədər yığılmış mətbəx mebelindən təmin olunub, eyvana çıxışı mövcuddur, istilik sistemi kombidir. Bütün aksesuarların hər biri mövcuddur. Mənzilin ümumi olan hamam otağı. Mənzildə ümumilikdə 2 hamam otağı var. Birinci olan hamam otağı və mənzilin böyüklər üçün nəzərdə tutulmuş yataq otağı. Yataq otağı əşyalarını alıb rahatçılıqla mənzilə yerləşdirə bilərsiniz. Eyvana çıxışı var. Mənzilin proyekti yelçəkən proyektdir. Böyüklər üçün nəzərdə tutulmuş digər yataq otağı. Bu yataq otağı da geniş yataq otağıdır. Eyvana çıxışı mövcuddur. Bu yataq otağının daxilində özünə məxsus olan hamam otağı mövcuddur. Ümumi sahəsi 141 kvadrat. Qanuni 3 otaqlı mənzildir. Qiyməti 365 mindir. Neftçilər metrosunun tam çıxışında yerləşir. Ətraflı məlumatı şərh bölməsində qeyd edəcəm. Təşəkkürlər.